7 avqust 1991-ci ilə qədər Ermənistanda azərbaycanlıların kompakt yaşadığı sonuncu yaşayış məntəqəsi olan Nüvədi kəndinin sakinləri bir neçə beynəlxalq təşkilatlara müraciət ünvanlayıb. Bu təşkilatlar arasında BMT-nin baş katibi, BMT-nin insan hüquqları üzrə ali komissarı, BMT-nin insan hüquqları şurasının rəhbəri, BMT-nin qaçqınların işləri üzrə ali komissarı, İslam əməkdaşlıq təşkilatının rəhbəri, ATƏT-in hazırki sədri, Avropa şurasının baş katibi, Avropa Şurası Parlament Assambleyasının prezidenti, UNESCO'nun baş direktoru və ISESCO'nun baş rəhbərliyi yer alır. Müraciəti Nüvədi kəndinin ən yaşlı sakin olan 86 yaşlı Tamaşa Hüseynova, Ermənistan SSR Parlamentinin keçmiş deputatı 90 yaşlı Musa Yusubov, akademik Fikrət Əliyev və hüquq elmləri doktoru Profesör Əmir Əliyev göndərib. 452 ailə adından hər birinin imzaları və müvafiq sübutlarla müraciət 55 vərəqdə təqdim edilib. Nüvədi 1929-cu ilə qədər Azərbaycan SSR-nin Zəncilan rayonuna tabi olub. 1929-cu ildə siz bilirsiniz ki, Azərbaycanın rəhbərliyində Mizoyan adlı bir komünist bolşevik olubdu. Onun dövründə təkcə Nüvədi yox, Nüvədi, Toğut, Ernəzir adlı üç kənd Zəncilanın tərkibindən alınıb Meğriyə, Meğrinin tərkibinə verilib. Bu da bilirsiniz nə ilə bağlıdır. Meğri hansı məntiqlə yaradılıbsa, Nüvədin də həmin məntiqlə Meğrinin əlavəsi kimi təsdiq ediblər ki, Zəngəzur dəhlizi, o Türk cənab prezidentinin dediyi kimi Türk dünyası arasında əlaqələrin kəsilməsinə xidmət eləsin. Nüvədi 1991-ci ilə qədər, baxmayaraq ki, bütün Ermənistan ərazisindən azərbaycanlılar deportasiya olunmuşdu, kətləri tərk eləmişdilər. Nüvədi kəndi 1991-ci il avqustun 7-sinə qədər direniş göstərdi, mətanət göstərdi. Biz həmin kəndi tərk eləmədik. 1991-ci il 7-sindən 8-sinə keçən gecə bizi ermənilərlə bizim aramızda olan boşluğu Dövlət Təhlükəsizlik Komitəsinin, SSR Dövlət Təhlükəsizlik Komitəsinin bir vızvodu qoruyurduq. Qəflətən həmin gecə 7-sindən 8-sinə keçən gecə qəflətən elan elədilər ki, vızvod kəndi tərk eləyir. Ona görə də cəmaatı qırğına verməmək üçün başqa əlavə problemlər yaratmamaq üçün Nüvədi kəndi, kənd cəmaatı məcbur olub Nüvədini tərk elədi. Zəncilanın Vejnəli kəndində, bu Vejnəli kəndində də qaldıq, oranı da tərk eləmək istəmirdi cəmaat. Çünki cəmaat bizim planımızda vardı ki, Nüvədidə yenidən qayıtmalıyıq və bu arzu ilə yaşayırdıq. Sonra Palyanisko, Vax Mərkəzi Komitənin ikinci katibi olan Palyanisko müxtəlif vədlər verdi, müxtəlif danışıqlar getdi, gəldi Zəncilanda, o söz verdi ki, mən gedirəm Moskvaya qayıdacağam. Sonra Palyanisko müəmmalı şəkildə yoxa çıxdı. Sonra elə məlum oldu ki, Nüvədinin köçürülmə planının başında Palyanisko özü dayanırmış. Nüvədi kəndinin keşməkeşli tarixi barədə Nüvədidən olan Alqış Musayev danışdı. İndi Nüvədiyə Nırnadzor adı verilib. Nırnadzor Nar Vadisi deməkdir. Tarixi adı dəyişdirilən Azərbaycan torpağı hazırda Nar Vadisindən daha çox xarabalığı xatırladır. Xüsusi nar, üzüm, əncir sortlarının yetişdirildiyi kənddə yaşayan ermənilər özləri də dəfələrlə burada çağırılmamış qonaq olduqlarını etiraf ediblər. Ona görə də indi Nüvədidə yaşayan, daha doğrusu yaşamaq üçün mübarizə aparan ermənilər hər an buranı tərk edə biləcəklərindən əmindilər. Təkcə ona görə yox ki, Ermənistan hakimiyyəti onlara heç vaxt yaşamadıqları əraziyə tərk edib. Ona görə ki, Azərbaycanın davam edən dəmir yumruq siyasəti diplomatiyada da tətbiq edilir. Təbii ki, mən Nüvədinin nə vaxtsa, Nüvədi cəmaatının Nüvədiyə qayıdacağına inanıram. Çünki bizim cənab prezidentin dəmir yumruğu hesabına bir çox ərazilərimizi işğaldan azad etdik. Mən indi demirəm ki, Nüvədiyə də biz dəmir yumruqla qayıdacağıq. Dəmir yumruq əslində cənab prezidentin dəmir məntiqinin simvoludur, əlamətidir və mən inanıram, əminəm ki, o dəmir məntiq bizi bir çox hədəflərimizə aparıb çatdıra biləcək, o cümlədən Nüvədiyə. Xatırladaq ki, Nüvədi kəndinin bütün tarixi qəbristanlıqları vəhşicəsinə dağıdılıb və dağıdılmaqda da davam edir.